Yeni araşdırma göstərir ki, müntəzəm fiziki aktivlik 40 yaşdan yuxarı siqaret çəkənlərdə depressiya simptomlarını əhəmiyyətli dərəcədə azalda və yuxu keyfiyyətini yaxşılaşdıra bilər. Yenavaz.com xəbər verir ki, araşdırmanın nəticələri Sleep Health adlı tibbi jurnalda dərc olunub. Tədqiqatda 40-70 yaş arasında 5000-dən çox iştirakçı olub. Bütün siqaret çəkənlərin psixi sağlamlığı və yuxu keyfiyyəti sorğu vərəqləri və tibbi müayinələr vasitəsilə qiymətləndirilib. Həftədə ən azı 150 dəqiqə orta intensivlikli fiziki aktivliklə məşğul olan iştirakçılar daha az aktiv siqaret çəkənlərlə müqayisədə depressiya simptomlarının nəzərə çarpacaq dərəcədə azalmasını göstəriblər. Bundan əlavə aktiv iştirakçılar daha az yuxu problemləri barədə məlumat veriblər. Onlar daha tez yuxuya gediblər, gecə daha az oyanıblar və səhərlər özlərini daha dinç hiss ediblər. Tədqiqatçıların fikrincə fiziki aktivlik əhval-ruhiyyəyə cavabdeh olan endorfin və serotonin istehsalını artırır. Həmçinin sirkadiyalı ritmləri yaxşılaşdırır. Qeyd olunub ki, təsir xüsusilə orta dərəcədə siqaret çəkənlərdə daha qabarıq olub. Lakin hətta çox siqaret çəkənlərdə belə fiziki aktivliyin müsbət təsiri qalmaqda davam edib. Alimlər bildiriblər ki, fiziki aktivlik bütün problemlərin həlli deyil. Siqareti tərk etmək ürək xəstəlikləri, ağciyər xəstəlikləri və xərçəng riskini azaltmaq üçün əsas amil olaraq qalır. Bununla yanaşı idmanın daxil edilməsi psixi və fiziki sağlamlığın yaxşılaşdırılması üçün kompleks strategiyanın mühüm aləti ola bilər. Ümumilikdə araşdırma təsdiqləyib ki, insan siqaret çəksə belə sağlam vərdişlər, xüsusən də müntəzəm fiziki aktivlik bəzi zərərli vərdişlərin mənfi təsirlərini yumşaldaraq əhval-ruhiyyəni və həyat keyfiyyətini yaxşılaşdıra bilər.